Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Büdcənin yeniden bakılması neftin qiymətindən asılıdır. Neft ve gazın qiymətindən əlavə gelirler daxil olacaqsa, büdcəyə yeniden bakıla bilər. Referans az haber verir ki, bunu Unikala açıklamasında deputat Vahid Əhmədov deyib. O bildirib ki, bu qiymətlərin necə dəyişəcəyindən asılıdır. Baxaq görək qiymət məsələsində stabillik olacaq ya yox. Əlbəttə, inflyasiya proqnozlaşdırılan 5%-dən yüksək olacaqsa, maaş, pensiya və müavinətlərə yenidən baxılmalıdır. Hazırda isə neftin qiyməti yüksəkdir, deyə deputat vurğulayıb.